Salam hörmətli izləyicilər, hər vaxtınız xeyir olsun. Bu gün sizə Mehdabat kəsəbəsindən mərkəzdən, bax mərkəzdən ora, mərkəzdən birbaşa bir 2 bir, mərtəbəli, gözəl 5 sot 5 sot yarımın içində olan 2 mərtəbəli gözəl bir dənə 2 mərtəbəli ev çəkəcəm hörmətli izləyicilər. Dostumuzun evidir. Gördüyünüz kimi bax bu günəş uşaq bağçası var ha. Görürsünüzmü? Günəş uşaq bağçası. Burada qardaşımız, qardaşımızın, şəhid qardaşımızın şəkli var. Baxın düz buradan Bu mərkəzdən, Sibda var ordan, şəhər tərəfən gələndə, Meytəbat mərkəzindən, Sibda var ordan birbaşa gəlir bu yol, bax düz birbaşa gəlir. Gəlir burada solda Al Market var, çatmamış Günəş uşaq bağçası. Bu şəhid qardaşımızın plakatının yanından birbaşa dönür baba bu sağ bu küçəyə. Bu yol demək Bəhrüx Həsənovoğlu Axundovun ruhuna əhsan çəkilmişdir, ruhuna fatiə. Həman bax baba bu küçəni, baba düz bu başa burdan Bu küsədən birbaşa dörür bu tikiyə. Birbaşa bu yol gedir. Həmin o 2 mərtəbəli 5 sotun içində gözəl bir dərəcə 2 mərtəbəli evdir. Əli yanma satılır. Meyvə tərəbəsi görürsünüzm burda? Bax bunu da keçdik. Birbaşa bu küsə ilə düz gedəcək həmin evin üstünə. Hörmətli izləcilər. Bax həmin bu yoldur gedirik. Bax görsən ağaclar var yolun boyunca. Çoxdan əkilmiş ağaclar. Yolu asfaltdır. Kanalizasiyası, qazı, işığı, suyu, bütün xətləri hamısı var babı yolla gedirik. Həmen babı yolu davam edirik. Görürsüzmü? Davam edirik. Babı asfalt küçə açılır. Bura kimi gəlir? Burada qutarandan sonra düz gedirik. Bax görürsüz bu villanı. Bax bu villanı keçirik. Həmen bu yolla gedirik birbaşa evimizin üstünə. Düzdür, bura qurun tovkadır. Təsəcəklər. Yəni asfalt olacaq bunlar. Mə bu baylara da keçirik bu evi görürsüzmü? Bak gördünüz mü? Hemen, hemen bak bu yolda düştüm ben. Evimiz bakın bir, iki, üçüncü evdir. Bak üçüncü ev. Boş bula şakka görürsünüz. Burası kimse bir adamındı satmayıp kalıp. Bak bu da iyi olur. Hemen dedim o bayraklı evin yanına bir başa bak buradan. Hemen o villa vardı dedim o villanın yanına gelerek. Bak hemen o villanın yanına bir başa asfalt ola kim geldi. Oradan bura kurum topkalı. Harsa bir 200 metre kurum topkalı. Düz bir başa gelerek bu evin üstüne. qoy. Bu, bu yol gedir, birbaşa bu maşın dayanır. Görürsüzmü qara maşın? Bax düz ora gedirik. Bax birbaşa dedim bayraqlı evin yanından gəldim bu yoldan belə döndüm bura. Bax bu maşın dayanan qapıdır, görürsüz kimi. Gözəl bir yerdə yerləşir, hörmətli izləyicilər. 2 mərtəbəli evimiz 5 sot arsa yarımıdır 5 sotun içində olan 2 mərtəbəli evimiz gözəl bir yerdə yerləşir. Keçək indi həyətinə. Onu qeyd edim deyim ki, evimizə öz yaxın bir doşumuz var, Həmon evidir. Yəni sadəcə xeyir üçün pul lazımdı ona görə satır. Özü tikib özünə məxsusdur. Hörmətli izləcilər, həmin gördüyümüz bu ev 5 sotun içində çıxarışdır. 286 kvadratlıq evdir. Bağı, bağçası, qəşəng gözəl bağı, bağçası var. Əl, əl damı var burada əlavə. Nə bilim, burada mətbəx kimi nəzər-nəzərə salınıb. Bir dənə su bəki var burada əlavə qoyulub. Baxın görürsüzmü? Gözəl bağlı, bağçalı, 5 sotun içində 286 kvadrat, 290 kvadratə yaxın. 2 mərtəbəli monolit betonlu həyət evi. Dövlət hörmətli izləcilər. Hörmətli izləcilər, təəttimizdə cürbə-cür ağaclar var. Onu qeyd edim, deyim biləsiz. Baxın, evin çöl görünüşünü çəkirəm, fasad görünüşün, birbaşa fasad görünüşünü çəkib sizə göstərərəm. Dəmir barmaqlarına qədər vurulubdur. Kombimiz, kantsaneri. Yəni gözəl bir evdir ha. Yəni dostlar, qardaşlar, qismət olsa evdir. Öz yaxın dostumuzun evidir. Onu qeyd edim, deyim biləsiz. Və evimiz mektəbin mərkəzi yoldan göstərdiyim yola indi metrəsini deyəcəm neçə metr yəni neçə neçə metr yərimişik onu da qeyd edib sizə, sizə deyəcəm giriş darvazəsi üstünə naves kimi belə düzəldibdi qardaşımız gördünüz kimi naves kimi düzəldib bir dənə qalıb şifirlərin üstünə atmağa dəmirdərlərin atmağa üzüm daha yet lazım deyil üzüm bax üzüm qalxacaq üstünə tamam bağlayacaq olacaq gözəl həyat ağlay daşdı həyəti onu qeyd elədim biləsiz və evimiz yəni bəş ayaçlı nötr istifadəçi ev deyil. Evimiz tikilibdir. Hardasa bir 7 ay, 8 ay bir il ərzində, yəni yavaş-yavaş tikilib -yavaş də, yəni özü üçün, qardaşım sırf özünə məxsus bir ev, özü üçün tikib. Yəni çatdıq məqsəd sonra olmasa evdir. Burada bir manqalxanası var balaca. Burada bir dənə bulağı var balaca. Bax, qon kombi xətti evin sağında kəsib baxmaq olar. Sağ görünüşdə çəkib sizə göstərərəm. Fasad görünüşünü çəkib göstərərəm ilk sizə. Həyəti geniş görürsünüzmü? tam geniş, tam gözəl həyəti də var. Baxın belə. İndi keçəcəyəm evimizin içini çəkib sizə göstərəcəm, təqdim edəcəm hörmətli izləcilər. Daxil olacağam evin içinə. Balkon da var qabağında. Çox gözəl evdir hörmətli izləcilər. 5 sotun içində həyətinə 6 də nə maşın girə, xeyirşər yerləməyə olar. Burada bir də nə qəşəngcə uzun bir dənə uşaq üçün ad günü keçir, toy ilə. Çox gözəl, gözəl bir həyəti var, geniş, ağlay dayış başda həyəti. Hörmətli izləcilər, evimizə daxil oluruq. Döşəməsi taxtadır. 2-ci mərtəbə qalxmaq üçün pilləkənlər geniş pilləkənlər var. Dədim ki, monolit betondur 2-ci mərtəbə. Girişdə sağda burada şkafdır. Evimizdə qalan əşyalar komp, xona mebeli qalacaq. Yerdə qalan əşyalar çıxarılacaq. Daxil oluruq evimizə. Evimizə daxil olarkən burada sağ tərəfdə burada mətbəxidir. Geniş mətbəxi də gördünüz kimi mətbəx mebeli də çox gözəl zövrlə yığılıb. Pəncərə birbaşa həyətə baxır. Mətbəxidir keçirilir indi başqa bir otaqlara çəkim. Demək, birinci mərtəbədə evimiz bir dənə mətbəx, bir dənə e, yataq otağı, bax yataq otağını çək göstərəm. Buranı düzdür balaca bir qonaq otaq kimi istifadə edirlər. Görürsüzmü? Pəncərəsi birbaşa ölsəyitinə baxır. Şəbab. Demək, bax bu evimizin aşağıdakı birinci mərtəbədəki yataq otağı, yataq otağı və burada keçirib burada salon yeridir ayaq yolusudur, üz istirəm. Buradan keçirik sanuzevlə. Böyük kvadratda sanuzevini görünüz kimi. Baxın, geniş, böyük kvadratda sanuzevlə. Hörmətli izləcilər, ev sid gözü kimi. Çox gözəl evdir, hörmətli izləcilər. Keçək indi burdan. Keçək indi burdan evimizin qonaq otağını çəkimsizə göstərim. Bu qonaq otağıdır. Böyük kvadratda Pəncərələr öz ətrafına baxır. Yəni heç evin heç bir pəncərəsi qonşuya və ya küçəyə baxmır, birbaşa öz ətrafına baxır. Geniş kvadratlı böyük qonaq otağıdır. Gördünüz kimi, kondisioner də var, kombi də var. Yəni kondisioner, kombi qalacaq, yerdə qalan əşyalar götürüləcək, hörmətli izləcilər. Böyük kvadratda, görünüz kimi, qonaq otağıdır. Keçək indi bizim ikinci mərtəbəsinə çəkməyə, hörmətli izləcilər. Qalxacağıq indi ikinci mərtəbəyə. Bu qonaq otağını keçirik. Baxın, gördünüz kimi, yataq otağı, salonzeri, ayaq yolusu, mətbəxi və qonaq otağını çəkdim. İndi keçəcəm sizin üçün çəkəcəm. Allah qoysa, inşallah bu ikinci rezidens qapı gördünüzsünüz. İnşallah, ikinci mərtəbəyənin. Baxın, burada əlavə albam var. Yəni kladovka kimi də, yəni əlavə əşyalar yığmaq üçün. Peləkanlarla qalxırıq ikinci mərtəbəyə. İkinci mərtəbəyə peləkanlarla qalxarkən gördünüz kimi Baxın bura pilləkənlərlə qalxdıq. Hörmətli izləcilər, qalxırıq ikinci mərtəbəyə, dediyim kimi pilləkənlərlə. Burdan birbaşa balkona çıxışı var. Baxın, balkona çıxışı var. Burdan balkona çıxışı və burada balaca bir dəhliz kimi düzəlib, gördünüz kimi. Pəncərlər də birbaşa görürsüz, bax pilləkənlərə də baxın, pəncərlər qoyulub, uzun bir pəncərə də qoyulub. Manarə beton da ikinci mərtəbə. Kəsə indi otaqlarımı çəkimi də təqdim edim, hörmətli izləcilər. Sağda burada bir yataq otağı. Üşaqların, ya e, dostumuzun uşaqının bir yataq otağı. Görürsünüzmü? Uşaq otağıdır bu. Böyük də, geniş otaqdır. Sonra burada ikinci yataq otağı. Hər evdə belə uşaqların otaqları çox olsun. Sonra burada sanuzer ikinci mərtəbədə. Gördünüz kimi sanuzeri hazır vəziyyətdə. Yaşayışdı hörmətli izləcilər. Sanuzeri və burada böyük bir yataq otağı. Gördünüz kimi böyük yataq otağıdır. Böyük kvadratda, geniş yataq otağıdır, hörmətli izləcilər. Evimiz çox zövqlə təmir olunmuş. Yəni çox gözəl təmir olunmuş. Mərtəbə arası betondur. Onu təqdim edim deyim biləsiz. Və bura da koridordur, yəni dəhlizdir. Burada gördünüz kimi pəncərəsi özəyətinə baxır. Bir də buradan çəkib dəhlizi göstərəm. Demək, ki, ikinci mərtəbədə 1, 2, 3, 4 otaqlı. Bu otağa çəkə bilməyəcəm üzr istəyirəm. Bağlı də qapısı. Baxın, bu ev e, yuxarıda 4 dənə yataq otağı, böyük kvadratda, monolit betonlu və birinci mərtəbədə bir dənə qonaq otağı və yataq otağına ibarət olan evimiz çox gözəl bir yerdə. Mehdabat qəsəbəsində mərkəzlə arası 700 metr. Mərkəzdən düz bura-bura evə 700 metr məsafədə belə iki mərtəbəli monolit betonlu, iki mərtəbəli evimizi əldən qaçırmayın. Dostu qağdaşa qismət olsa sevindim, hörmətli izləcilər. Dədim kimi həyətli, bacalı Yəni gözəl bir evdir. Keçirəm bir də həyətinə sizə təqdim edim. Axıra kimi izlədiyinizə görə çox sağ olun, hörmətli izləcilər. Mənim təqdimimi izləyin, abunə olun xahiş edirəm. Abunə olun ki, sizə lazım olan evlər mənim kanalımda izləyirsiniz, görəs qabağınıza çıxar və nömrə ilə əlaqə saxlayırsız, gəlib alarsınız. Həyət dediyim kimi üstü baxım navese elənmək üçün dəmirlər də döşənilibdir. Həyət ağlaydaşlı belə iki mərtəbəli evimizin qiymətini aşağıdan qeyd edirəm. Belə istisə deyim 130 35 min manatı deyilir. Aşağı yeri var. Endirimi var. Belə qiymətli evi əldən buraxmayın. 2 otaqlı bina evin qiymətindədir, hörmətli izləyicilər. 2 otaqlı bina evin qiymətində mülk alırsınız, mülk. Xahiş edirəm kanalıma abunə olun. Sağ olun. Sağolla qalın, hörmətli izləyicilər.